qarşı necə mübarizə aparmalı? Məlumat üçün bildirim ki, bütün infeksiyon xəstəliklər, o cümlədən virus mənşəli xəstəliklər, onların baş verməsi üçün xəstəliyin törədicisinin patogenliyindən, ruletliyindən, daxil olma yerindən, orqanizmin mütəq göstəricisindən, qidalanma rejimindən asılıdır. Bugün əgər insan orqanizmi və ya heyvan orqanizmi, onların qidalanma rejimi düzgün deyilsə, immunitet səviyyəsi aşağıdırsa, xəstəliyin yaranması üçün hər zaman şərait vardır. Bunun üçün qabaqlayıcı tədbir görmək üçün nə etməli? Öncə insanlarda, o cümlədən heyvanlarda qurd əleyhinə mübarizə aparmaq lazımdır. Qurd xəstəlikləri immun sistemini aşağı salan faktorlardır. Spirtli içkilər immun sistemi aşağı salan faktorlardır. Onlardan yayılmaq lazımdır. Eyni zamanda yaxşı olar ki, geniş qaydalara, şərtlərə əməl olunsun. Təmizliyə rəayət olunsun. Əllərin təmiz olmasına rəayət olunsun. İdalanma rejimi gücləndirilsin. Bəzi, hansı ki bu tədbirlər insanlarda poliklinikalar, həkimlər tərəfindən yaxşı olar ki, uşaqlarda qurd əleyhinə tədbirlər profilaktik olaraq onlar məlumat verməlidirlər ki, onlarda hansı tədbirlər aparılmalıdır. Bəzi şəkər xəstələri, o cümlədən ikincili xəstəliklər olan insanlar müalicəsini davam elətdirməlidirlər ki, onların immun sistemini aşağı salmasınlar. O cümlədən heyvanlarda immun sistemini gücləndirmək üçün qeyd etdiyim kimi qurd əleyhinə dərmanlar verilməlidir və eyni zamanda hansısa bir xəstəliyi olan, ikinci xəstəliklər olan heyvanlar təcili müalicəsi davam etdirilməlidir. Heyvanların rasional yemləndirilməsi təşkil olunmalıdır. Buna qarşı vaxtında erkən diaqnoz qoyulması, yəni öncə bildirmək istəyirəm ki, bugünkü kütləvi müayinə üçün tətbiq olunan metodlar xəstəliyin kəskin dövründə onu aşkar edə bilmir. Yəni, bugün bir sosioloji xəstəlik olan brusiloz xəstəliyi ilə bağlı bir misal çəkmək istəyirəm. Brusiloz xəstəliyində kütləvi müayinədə seroloji üsullar tətbiq olunur ki, bu metodlarda xəstəliyin kəskin dövründə xəstəliyi aşkar etmir. Yəni, brusiloz zamanı ən çox parasalmanın müşahidə olunur ki, seroloji üsullar parasalmış heyvanları aşkar etmir və 3 həftədən sonra təkrar həmin heyvanın maniyyə cəlb olunması tələb olunur. Yəni, bugün müəyyən olmuşdur bizim tərəfimizdən ki, xəstəliyin öldürülmüş mikrob kütləsinə qarşı, brusilozun öldürülmüş mikrob kütləsinə qarşı 4-5-ci günü antiteləmələ gəlir. Zəiflədilmiş vaksinlərinə qarşı 14-cü gündən sonra antiteləmələ gəlir. Onun virulentli patogen mikrobuna qarşı 25%-ə oturulmuş, təbii oturulmuş heyvanlarda 25%-ində 30-cu gün əmələ gəlir. Qalın 75%-ində isə 135-ci günə qədər seroloji üsullar sağlam göstərir. Yəni, lakin bakterioloji üsullarla 135-ci gündə brusilozun mikrobu ayrılmışdır. Buradan belə nəticə gəlir ki, yəni ölüdən zəifə, zəifdən virulentliyə getdikcə antiteləmələ gəlmə müddəti uzanır. Bu nə deməkdir? Bu brusiloz xəstəliyi üzərində aparılan tədqiqatlar bu onu deməyə əsas verir ki, yəni istənilən virus, bakteriya mənşəli xəstəliklərin öldürülmüş, yəni nəqtivləşdirilmiş vaksinlərindən tutmuş, onun zəiflədilmiş diri vaksinlərinə qədər, hətta patogen virulentli tiplərinə qədər getdikcə antiteləmələ gəlmə müddəti uzanır. Yəni, bugün xəstəliyin ən güclü dövründə orqanizmdə mövcud antiteləmələ gəlmə müddəti gec olduğu üçün xəstəliyin kəskin formasında yayılanda mövcud seroloji üsullarla onu diaqnoz qoymaq mümkün olmur. Amma xəstəliyin etiologiyasını aşkar edən, törədicisini aşkar edən metodlar isə bugün kütləvi tətbiq olunmur. Onun üçün də tətbiq olunan üsullar isə insanlarda mövcud üsullardan bakterioloji üsul, eyni zamanda PCR, zəncirvari polimeraz reaksiyasından bunu aşkar eləmək olar. Heyvanlarda bu deyilən sadə üsullar
kütləvi müayinədə tətbiq edilmir və hal-hazırda bu isə xəstəliyin daşıyıcılarını yayan orqanizmlərin sağlam ad altında qalır və bu da kütləvi heyvan və insanlar arasında xəstəliyin yayılmasına səbəb ola bilər. Qabaqlayıcı tədbir görmək üçün bir onu qeyd eləmək istəyirəm ki, orqanizmin immunitet göstəriciləri yüksək olarsa xəstəlik baş verə bilməz. Xəstəliyin əsas əmələ gəlməsi üçün üç şərt tələb olunur. Patogen virulentli mikrob və yaxud virus, keçirici və həssas orqanizm. Bunların hamısı üçü də var, lakin əgər bunlardan üçü də yəni orqanizmin immunitet göstəricisi güclü olarsa xəstəlik baş verə bilməz. Keçirici olmasa və yaxud törədici olmasa xəstəlik baş verə bilməz. Ona görə də bu şərtlərdən biri odur ki, xəstəliyə qarşı erkən diaqnoz qoymaq, xəstəliyə qarşı qabaqlayıcı tədbir görmək üçün əsas şərtlərdən biridir. Bunun üçün də bizə əsas nə tələb olunur? Bizə ondan o tələb olunur ki, biz xəstəliyə düzgün diaqnoz qoyaq, vaxtında orqanizmin immunitet səviyyəsini öyrənək, ona qarşı qabaqlayıcı tədbir görmək üçün hər hansı bir təkliflər verək. Bugün Respublikada baytarlıq tədbirləri içərisində aparılan profilaktik müayinələrdə ancaq tətbiq olunan seroloji üsullardır ki, bruseloz xəstəliyində xəstəliyi də xəstəliyin kəskin formasında xəstəliyi aşkar eləməyə qadir deyil. Tərəfimizdən təklif olunan yeni metod təklif olunur ki, bu isə bu üsul isə xəstəliyin törədicisini aşkar eləməyə qadirdir və kütləvi müayinə üçün yararlıdır. Bizim təklif etdiyimiz yeni üsullar beynəlxalq və Avrasiya patenti almışdır və hal-hazırda onun Respublikada tətbiqi ilə bağlı Azərbaycan Milli Elmlər Akademiyasının Zoologiya İnstitutu tərəfindən müsbət rəy verilmişdir. Amma onun praktikada tətbiqi hələ bu günə qədər təmin edilməmişdir. Xəstəliyə qarşı hər hansı bir infeksiyon xəstəliyə qarşı mübarizə aparmaq üçün öncə qeyd etdiyim kimi profilaktik müayinələr sırasında kütləvi müayinədə bu hansı ki tətbiq edilə biləcək metodlar olmalıdır ki, bununla da xəstəliyə vaxtında erkən diaqnoz qoymaq və xəstəliyin gizli dövründə ona aşkar edib və ona qarşı qabaqlayıcı tədbir görmək imkanı olsun. Baytarıqda, yəni hal-hazırda sözü gedən bruseloz xəstəliyində tətbiq olunan üsullar seroloji üsullardır ki, bundan da xəstəliyin kəskin dövründə ona diaqnoz qoymaq mümkün deyilir. Brusulozda balasalmış kəskin formada heyvanlarda balasalma ilə müşahidə olunur ki, lakin həmin heyvanlara diaqnoz qoymaq seroloji üsullarla mümkün olmur. Yəni 21 gündən sonra təkrar həmin heyvanlardan qan alınması yəni, nəzərdə tutulur. Hal-hazırda bu xəstəliklərə qarşı mübarizə aparmaq üçün birinci, heyvanlara düzgün diaqnoz qoyulması, heyvanlarda fermerlər tərəfindən, o cümlədən insanlarda, poliklinikada, uşaqlarda qurda əleyhinə dərmanlar verilməlidir. Bu tədbir ildə 2 dəfə aparılmalıdır, immun sistemi zəiflədən, o cümlədən spirtli içkilərin qəbulu, bunlar immun sistemi aşağı salan faktorlardandır. Qidalanma rejimi düzgün olmalıdır, yəni immunitetin güclü olması xəstəliyə qarşı dözümlülük yaradır. Ona görə də birinci növbədə xəstəliyə qarşı güclü olan, yəni qan yaradan orqanlar, bura retikuloendotelial sistemleri, qaraciyər, dalaq, limfovəsi, sümiyyəliyi bu orqanlar daxildir ki, bu orqanlarda problemi olan insanlarda gərək müalicələr davam etdirilsin, onların qidalanma rejimi normal olsun, heyvanlarda arasından balanslaşdırılmış saxlayıcı və məhsullar yeməsi onun tərtib olunsun, vaxtında şəxsi gigiyena və zoogeniki tələblər baytar sanitariya qaydalarına rəayət olunsun, İnfeksiya daşıyıcısı xəstə heyvanlardır, yəni ifrazatlarla, sidi ilə ətraf mühiti infeksiya çirkləndirə bilər və vaxtaşırı profilaktik və cari dezinfeksiya aparılmalıdır. Əgər vaxtında erkən bu tədbirlərdə əməl olunarsa,
istənilən xəstəliklərə qarşı tədbir görmək mümkün olar. Biz vaxtında immun sistemimizi güclü saxlasaq, istənilən xəstəlik gələb, keçə bilərik bir zədə vurmadan. Bunun üçün deyilənlərə rəyət eləmək vacibdir. Spirtli içkilər, 40 dərəcəli spirtli içkilər immun sistemi zəiflədir. Ona görə də onun bu dövrlərdə istifadəsi yəni məsləhət deyildir. Diqqətinizə görə təşəkkür edirəm. İnanıram ki, mövcud vəziyyətlə əlaqədar olaraq bəzi tövsiyələr nəzərə alınacaqdır. Sağ olun.